Deməli, Allah subhanahu və teala əmr edir ki, de ki, bu mənim yolumdur. Yəni, tutduğum yolum və mənhəcimdir. Nədir o yol? Nədir o yol hansı ki, Peyğəmbər sallallahu aleyhi ve sellem o yolu tutmuşdu? Mənhəciydi. Ədu'u iləllahi alə basira. Bəsirətlə Allaha çağırmaq. Subhanallah. Bəsirətlə Allaha çağırmaq. Alimlər bu ayə haqqında, yəni alimlərin bu ayə haqqında iki məsləki var. İki məslək. Birinci, yəni Allah deyəndə ki, de ki, bu mənim yolumdur. Mən və mənə tabi olanlar, insanları Allaha tərəf çağırırıq. Yəni, məna odur ki, mən və mənə tabi olanlar bizim yolumuz odur ki, bəsirətlə Allaha çağıraq. Aydındır, yəni bu birinci tərəfin verdiyi izahdır. İkinci məslək sahibləri deyiblər ki, Qul hədihi səbili ədu iləllah. De ki, bu mənim yolumdur, mən Allaha çağırıram. Burada dayanırsan. Yəni, cümlə burada qurtarır. Və sonra ikinci cümləyə başlayırsan. Ənə və məni təbəni. Mən və mənə tabi olanlar. Aydındır. Lakin daha düzgün olan budur ki, daha səhih odur ki, iki mənanı cəm etmək olur. Yəni, həm Peyğəmbərin, sallallahu aleyhi və səlləmin, həm də ona tabi olanların yolu bəsirətlə Allaha çağırmaqdır. Aydın oldu? Sonra elm əhli bəsirət sözünün tərifində bir neçə təriflər söyləyiblər. Yəni, bəsirət nə deməkdir? Fikir verin, ayədə deyir ki, Allah təbarəkə və teala, ədu iləllah, Allaha çağırıram, alə basira, bəsirət üzrə, bəsirətlə çağırıram. Və bu, bəsirət sözünün üzərində alimlər bir neçə təriflər söyləyiblər. Deyiblər ki, bəsirət odur ki, haqla batili ayırt edəsən. Bu, bəsirətdir. Və həmçinin deyiblər ki, ən uca elmdir. Bəsirət, yəni ən uca elm. Və həmçinin deyiblər ki, bəsirət, yəni sabitlik və yəqinlik mənasındadır. Məsələn, deyəndə ki, alə basira, yəni sabitlik və yəqinlik üzərində dəvət edirik bu mənada. Və həmçinin deyiblər ki, bəsirət, yəni ilm, elm deməkdir. Və bu görüşlərin hamısı, yəni biri-birinə yaxın olan görüşdür, yəni hamısını fikirləşsən haqqında, görərsən ki, hamısı biri-birinə yaxındır. Sonra alimlər deyiblər ki, bu ayənin incəliyinə fikir versən, bu ayənin incəliyinə fikir versən, görərsən ki, əməllərin qəbul olunması üçün iki şərti özündə cəm edib. Və bilirsiniz ki, əməllərin qəbul olunması üçün iki şərt var. İxlas və mütəbə. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem yoluna tabi olmaq. Bu şərtin ikisi də bu ayədə var. Yəni, diqqətlə fikir versən, görsənir. Aydın hardadır? Yəni, ixlasa birinci şərtə dəlalət edən yeri ədu iləllah sözüdür. Allaha çağırıram. Bax, bu söz ixlasa dəlalət edir. Yəni, Allaha çağırır, başqasına yox, Allaha. İkinci tərəfinə dəlalət edən yeri alə basira sözüdür. Bəsirətlə, elm üzər. Yəni, kör-körana yox. Peyğəmbər sallallahu aleyhi və səlləmin yoluna tabi olaraq, bəsirətlə, bəsirət onun yolu idi. Aydındır. Yəni, bu ayə bizə öyrədir ki, dəvət edən insan bu iki şərti güdməlidir. Bu iki şərti güdməlidir. Həm ixlaslı olmalıdır, həm də mütəbəası olmalıdır. Yəni, Peyğəmbər Allah təbarəkə və teala deyəndə ki, ədu iləllah, Allaha çağırıram, nə üzərində? Alə basira, bəsirət üzərində. Yəni, bu bəsirət üzərində sözü dəlalət edir ki, yəni, ixlasın ikinci şərtinə, mütəbəyə. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olmağa. Və yenə qeyd edirəm, yəni bu ayə bizə öyrədir ki, dəvət edən insan iki şərti daima
güdməlidir. Amma bəzi dəvətçilər var ki, Allah islah eləsin, görürsən dəvət edir, dəvətini qəbul etməyəndə özündən çıxır və s. Bu da artıq görsədir ki, ixlası zəifdir. Yəni, sən öz nəfsinə yox, sən Allaha çağırırsan. Ona görə də ixlaslı olmalısan. Çoxluqla aldanmamalısan, nəfsinə tabi olmamalısan və s. Alə basiratin bəsirətlə dəvət edir, yəni elm üzərində. Elmlə, kör-körhanə yox, elmlə. Burada elm üzərində deyəndə tək elmli olmaq yox. Bəziləri elə başa düşür ki, yəni tək elmli olmaq nəzərdə tutulur. Yox, həm elmli olmalısan, həm də hikmətli olmalısan. Yəni, necə gəldi dəvət etmək yox, dəvəti elmlə və hikmətlə etmək lazımdır. Və hər bir vəziyyətə baxmaq, məsləhəyə, məfsədəyə, bunların hamısına baxmaq lazımdır. Hansı sözü harada demək, harada deməmək və s. Yəni, bu kimi məsələlərə fikir vermək, yəni, fikir vermək lazımdır. Alə basira, bəsirət üzərində dəvət edirik. Sonra buyurur ki, ənə, mən və məni təbəni, mən və mənə tabi olanlar. Yəni, kim ki mənim dəvətimə cavab verib, mənə tabi olub, onlar da həmçinin bəsirətlə Allaha çağırırlar. Aydındır? Sonra gəlir Allaha təzim etmək. Deyir ki, Allah təbarəkə və təala və subhanallah və mə ənə minəl müşrikin. Tənzih və subhanallah. Yəni, Allahı naqiz sifətlərdən, layiq olmadığı sifətlərdə tənzih etmək. Sonra deyir ki, və mə ənə minəl müşrikin. Mən müşriklərdən deyiləm. Burada Peyğəmbərin, sallallahu aleyhi və səlləmin, müşriklərdən, elə bir müşriklərdən olmasını inkar edir. Yəni, ayə açıq aydın bildirir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm müşriklərdən deyildi. Yəni, onlardan tam şəkildə uzaq idi. Həm dili ilə, həm əməli ilə və bütün halında onlardan deyildi, uzaq idi. Və bu da onu görsədir ki, müşriklərdən olmamaq bütün rəsulların dəvətinin əsası idi. İxlasla.com saytı tərəfindən təqdim olundu.